Vətəndaşların müddətli həqqi hərbi xidmətdən yayınması halları kəskin azalıb. Bunu səsli və açıqlamasında səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin şöbə rəisi polkovnik Leytenant Azər Babayev deyib. Şöbə rəisinin sözlərinə görə Ali Baş Komanda Prezident İlham Əliyev tərəfindən gənclər siyasəti ilə bağlı qəbul olmuş dövlət proqramlarının hər birində hərbi vətənpərvərlik işinin təşkili ciddi nəzarətdə saxlanılır və buna böyük yer ayrılır. Bilirsiniz, ümumiyyətlə bu həm Respublika rəhbərliyi tərəfindən, Cənab Ali Başkomandan tərəfindən gənclər siyasəti ilə bağlı qəbul olunmuş dövlət proqramlarında hər birində hərbi vətənpərvərlik işinin təşkilinin ciddi nəzarətdə saxlanılır və böyük yer ayrılır. Bununla əlaqədar vətəndaşlar arasında vətənpərvərlik hissi, bəli, demək olar ki, günü-gündən artır və lazımi səviyyə çatdırmaq üçün əlbəttə ki, mütəmadidə işlər görülür. Biz səfərbərlik xidməti olaraq öz vəzifə borcumuz olaraq onu qeyd edək ki, bəli, son dövrlərdə xidmət fəaliyyəti başladıqdan sonra aparılan təhlillər nəticəsində müəyyən olunmuşdur ki, bəli, vətəndaşların müddətli hərbi xidmətdən yayılması sayı kəskin azalmışdır. Və vətəndaşlar özləri könüllü olaraq hərbi xidmətə müdafiə sahəsində ilkin biliklərə yiyələnir və artıq onlarda bu hərbi yönümlü istiqamətdə inkişafa demək olar ki, təkan verilir. Bununla əlaqədar xidmətin əlbəttə prioritet fəaliyyətlərinin istiqamətlərindən biri də bu çarşı qədərki hazırlıq fənninin tədrisinin təkmilləşdirilməsidir. Bununla əlaqədar nəinki xidmətin aparatında, xidmətin yerli idarə şöbə bölmələrində də mütəmadi olaraq iş aparılır. Yəni, siz keçən dəfə də qeyd eləmişdiniz, onların o çarşı qədər yaşında olan vətəndaşların bir neçə hərbi hissələrə aparılması, onlar başqa tədbirlərin keçirilməsi, vətənpərvərlik ruhunda tədbirlərin keçirilməsinə böyük yer ayrılır. Bu tədbirlər planı hazırlanır ümumiyyətlə və Təhsil Nazirliyi ilə birgə qarşılıqlı fəaliyyət planı hazırlanıb. Jalə Bayramlı, Ceyhun Rasimoğlu, Cəlil Rəcəbli, Səs TV.